Müstədrəkül Vəsaildə İmam Cəfər Sadıq əleyhissalamdan hədis nəql olunur ki, Həzrət buyurur, elə Novruz günü yoxdur ki, yəni elə Novruz yoxdur ki, biz həmin gündə fərəci gözləməyək, nicatı gözləməyək. Çünki Novruz elə bir gündür ki, o həm bizim, həm də bizim tərəfdarlarımızın, bizi təsdiq edənlərin, inananların günüdür. Bayram ərəfəsindəyik, Novruz bayramı ərəfəsindəyik. Bu əlamətlər əziz gün münasibəti ilə bütün dünya müsəlmanlarını, əhl-i-beyt sevərləri və o cümlədən siz əzizlərimizi səmimi dildən, qəlbdən təbrik edirik. Allah bu günləri cümləmizə mübarək qərar versin. Amin.